40 gün müddətinə torpaqlar alındı. O kim aldı? Kasım Küsümün balaları. Kimin balası getdi ora? Kasımlar getdi. Kanalımıza müraciət edən Cümşudova Şəhər xanım bildirir ki, 1994-cü ildən şəhid ailəsi olan qızına ev verilmədiyini və onlara düşmədiyini aidiyyatı qurumlar tərəfindən deyildiyini deyir. Onu da bildirir ki, məsələ ilə əlaqədar Zakir Fərəcovun qəbuluna düşə bilmədiyini, gündə gəlib yarı tikili üçün pul istədiklərini bildirir. Daha ətraflı şikayətçinin özündən eşidək. Mənim Cümşudov Şəfəq baba qızıyam. Qızım şəhid ailəsidir. O uşaqları mənim nəvələrimi papaol yeyir. İnan Allaha. Aparacam, indi sizi çəkiliş eləyəcəm. 94-dən mən gedirəm. 3 dənə icra başçısı dəyişilib. Biri, deyirlər, hara gedirsiniz? Deyirəm, Fərəcovun yanına gedirəm. Qapıdan içəri bıraxmırlar, olmaz. Gedirəm, hara gedirsən? Olmaz. Yerlər idarəsinə getdim, Gülsürə xanıma, Gülsürənin devrində. Gülsürə xanım uşaqlara şəfəq ilə ev verir, onlar balaları qırılır. Vermədi, dedi, hay bir gün, sabah, bu da çıxdı. Burada Zeynəb xanım var. Şəfəq dedi ki, ay qız, bacı, bizim bəs 3 dəfə, 4 dəfə bu sənədləri dəyişdirmirsən bizə. Bəs bu sənədlərin axırı nə olacaq? Deyib, yox, sizə ev düşmür. Niyə? Bir dənə o xəbər allam. Yolda prezident bağırır ki, şəhid ailələrinə yaxşı baxın. Bura gedib, buranı mən, 14 ildir mən buranı, bu ağacları mənə ki, burada becərmişəm, qonşular da şahiddir. Becərmişəm, bir şey eləmişəm, gəldim. Bir qazı gəlib buranı tutmuşdu. Qazını apardılar, nətər qorxuzdularsa, qazı gəlmədi yaxına. Gəldi, mə dedi, xala, tutmuşdum. Dəymədim qaziyə. Dedim ki, Qarabağ əlidir da, mənlə şəhid ailəsidir, qızım şəhid ailəsi, şəhid nəvələrim var. Dedim, dəymə, qoy tiksin qızım, yalvardım ki, dəymə. Mən şikayətə gedirəm, prezidentin qabılına düşəcəm, alacam sənə evi. Ancaq qoy tiksin, o da apardılar, qorxuzlar, tikmədi şəhid. O da gəldi, mənə verdi, mənə 11 min prezident nəvələrimə pul vermişdilər. 11 min istəyirdim ki, bura qoyum tikəm, bu uşaqları bir qıqamda bu papollar yeyir. Elə oldu ki, qızım. Qazı da gəldi, mənə verdi, təfilə dedi, mənə vermişsən, pulun verdim, torpaq daşına tökmüşsən, getdi. Gəlirlər ki, bu günlər bura buldozuz gətirəcəm, uçurdacam, niyə? Bax, o deyir, Mürvət deyir, Fərid deyir, İlqar deyir, gündə gəlirlər. Hüseyin müəllimdir, gündə gəlir, deyir ki, pul ver, pul. Hardan alım mən pulu? 5 min manat pul istəyir, hardan alım mən o pulu? Xahiş eləyirəm səndən. Zakir Fərəcovun qabılına məni bıraxmırlar. Məni bıraxsalar, mən gedib danışaram, yapışaram, bir adam nümayəndə gəl. Çəkiliş gətdim, çəkdim. Getdilər, çəkilişi nətər bağladılarsa, çəkiliş baxmadı. Mənim uşaqlarım, nəvələrim qırılır. Bir dənə desinlər ki, bir dənə Cümşudov Şəfəq baba qızına bir dənə bir metrə torpaq vermişəm. Çəkindirib dünənləri, işlənləri. İşlən gəlib buldozura, bir gün buldozur gətirəcələr, buldozura verəcələr. Qoy o buldozur gəlsin, versin. İndi mən buradan gedəcəm, poçta telegrama vuracam birin prezidentə, birin qadınlar şurasına, birin Mehriban xanıma. Xahiş eləyirəm onlardan. Bir ana kimi, mənim 71 yaşım var. 230 manat pensiya alıram. Mən nəvələrimi saxlaya bilmirəm o 230 manat pensiya ilə. Mənim dərmanım rəyimdən açıq əməliyyat olmuşam. Dərmanım mənim, bir dənə dərmanım 70 manat, 60 manatdır. Sən gündə gedirsən, fırlanırsan, gəlirsən, bu uçurdacan buldozunu. Hansı buldozura verəcəsən? Qızım 5 manata bekarında işləyir, indi gələcək. İndi dedim, amma sən ged, mən bu saat gələcəm. Mən, nəvələrim, mən uşaq deyir ki, içində qalmır ki, hökumətimiz var. Yaxşı prezidentimiz var, Allah canı salamat eləsin. Müharibə olsa kim gedər? Heç kəs gedməz. Çünki şəhid ailəsinə belə qiymət verir icra hakimiyyəti. Məmurlar, xahiş edirəm sizdən. Bu işi işıqlandırın, xahiş edirəm. Bu məmurlar çəksin, cəmaat acından ölür. Gəlir, pul ver, pul ver. Yerdən qalxan gəlir, pul ver, pul ver. Pul yoxdur. Mənim nəvələrim papaol yeri, o Allah haqqı, it orada yaşamaz qızım. Zeynəb xanım da gəlib görüb, suyun içindən belə-belə daşın üstündən gedirsən. Hamısı gəlib görüb, evlər idarəsi gəlib görüb, özüm orada olmuşam. İndi rəyimlə nafrəs olduğuma görə gedə bilmirəm. Xahiş edirəm sizdən, bu işi işıqlandırın. Şəhid ailələri küçdə bucaqda ölür. Harada iş var, iş yoxdur. Harada iş var, iş yoxdur. 2 dənə oğlu var. Atasının da pensiyasını ona vermirlər. Uşaqları əskər getdi, nənəsinə qaldı. Uşaqlara pul verən yoxdur. Uşaqlar harada işləsin, gəlir burada hammal. Gəlir burada bir daşları qalxızıb ora verirdi ki, nənə, pul verməyək, bura heç olmaz, daşa pul verməyək.
yapıp ehliye pul vermeyin. Böyle şey olmaz, bu kadar Allahsızlık olmaz. Bu kadar şey olmaz. Bütün dünya bilsin. Diğer köme geliyorum ki. Prezident bizden haberi yoktu. Prezidentin bizden haberi yoktu. Allah onun canına değmesin. Çabanın 40 gün müddetine torpaklar alındı. O kim aldı? Kasım Küçüm'ün balaları. Kimin balası gitti oraya? Kasımlar gitti. Hayş eliyorum bu işi ışıklandırın. O İlgar'dı nedir? O gelip burada buldozunla buraya ne 4 tane 5 tane simetimi çıktılar. Tılım verip, tılım versinler o simetlerin. Buranın ne kayrımlarsın gelsinler oradan düzelsinler. Sen Mellim gelir.